Rəhman bəy, o Konfutsiyun çox gözəl bir kəlamı var. Deyir, tarixin ibrət dərslərindən nəticə çıxartmayan millətləri yeni-yeni faciələr gözləyir. Biz uzaq tariximiz yoxdur, yaxın tariximizi araşdırsaq, bu sualların qarşısında qalmalıq. Həmin ilkin olaraq siz burada asəsiniz, 88-ci ildə də bu hadisə başladı. Fransanın Humanitə qəzetində ermənilərin müsahibəsindən, Aqam Mikyan müsahibəsindən. Yəni, erməni heç vaxt özü olmayıb. Erməni beynəlxalq millətdə, beynəlxalq imperiyaların güclərin əlində Türk İslam dünyasına qarşı tuşlanan silahda mərmi rol oynayıbdır. Erməni nə millət kimi, nə toplum kimi heç vaxt özü müstəqil bir siyasət yürütməyib və o millət olmayıbdır. Ermənini bura biz tariximizə bağlama, erməni bura necə gətirilib? Piotrun vaxtının erməni Qafqaza köçürülüb, ona gətirib ilkin vilayətlər verilibdir. Azərbaycan ərazisində erməni dövlətini kim yaradıb? Və dünya, biz bu hadisələrə bir bölgəsəl nöqtəyi nəzərdən yanaşmalıyıq, bir qlobal nöqtəyi nəzərdən yanaşmalıyıq. Qlobal nöqtəyi nəzərdən yanaşanda dünya tarix boyu imperiyaların dünya hökumranlığı uğrunda savaşlarından ibarətdir. Yəni, dünya üç məngənədə boğulub. Belə deyək, Rusiya, Avropa, Amerika. Bu bütün dünya haqları, bəşəriyyət, bu üç imperiyanın əlində son ən azı 200 il bunların əlində əsirə çevrilibdir. Bunların imperiya maraqlarına. İndi konkret olaraq, məsələn, vaxtı ilə Sovetlər dövründə Varşava bloku var idi, NATO bloku var idi. Yəni, Sovet imperiyası o dövrdə sosializm adı altında dünyanı işğal etməyə qalxmışdı. Yəni, sosializm bayrağı altında dünyanı işğala qalxmışdı. Qərb imperializmi də bunun qabağında NATO blokunu yaratdılar. NATO blokunu yaradıldı. Yəni, 2-ci dünya müharibəsindən sonra, belə deyək, bir növü dünya bölüşdürüldü, sərhədlər müəyyənləşdirildi, hər an öz təsir dairəsi müəyyənləşdirdi, qırmızı xəttdən keçilmədi. Uzun müddət, yəni bir 50 ilə yaxın bu sərhədlər dəyişilmədən qaldı. Sonradan sosialist blokunun çökməsi, Sovet imperiyasının dağılması nəticəsində. Yəni, qərb imperializmi, belə deyək, Amerikanın rəhbəri, indi bu dəqiqə hal-hazırda Avropa ilə Amerika eyni siyasəti yürütür. Yəni, Amerika, faktik olaraq, Avropada Amerikanın yedəyində gedir. Yəni, bu iki güc zeynib. Yəni, biri var ki, bunlar, siz dünyada mən dəfələrlə demişəm, nə sosializm uğrunda, nə komünizm uğrunda, nə İslam uğrunda, nə demokratiya, insan haqları uğrunda mübarizə getməyibdir. Dünyada gedən mübarizə təkrar edirəm. Dünya hökumranlığı üzərində imperiyalar müxtəlif maska taxaraq öz çirkin niyyətlərini gizlədiblər. Müqəddəs ideyalar ortalığa sürüblər, ancaq öz çirkin məqsədlərini həyata keçirmək üçün. Təsəvvür edin, əgər doğrudan da, tutaq ki, qərb Rus imperializminə qarşı idisə, yəni xalqların azadlığını, müstəqilliyini istəyirdisə, SSR dağılandan sonra sosial blokunda olan xalqların da müstəqillik inkişafına təminat verərdi, müstəqil inkişafına şərait yaradardı. Yəni, indi tutaq ki, görürsün, o Avropa ölkələrində bir Finlandiya, İsveç, neytral bölgə kimi qalıb da, yəni NATO-nun təsirində daxil olmayıbdır, müstəqil ölkə kimi gedirdi. Yəni, indi də bunları qorxudaraq təzədən nə oldu? NATO-nun üzvü idi. Finlandiya NATO-nun üzvü oldu, artıq o birdə demək olar ki, olmaq ərəfəsindədir. Yəni, bu günləri Rusiya nəyi bəhanə elədi, Ukraynaya təcavüz elədi? NATO məsələsi. NATO-nun bəhanə elədi, faktik olaraq. Yəni, onun üçün də burada bunu bəhanə bir-birindən qorxudaraq, yəni əsrin əvvəllərində, tutaq ki, Türkiyə necə oldu NATO-nun üzvü oldu? Sovet təhlükəsindən özünü qorumaqdan ötürü NATO-nun üzvü oldu. Yəni bunlar bir-birindən qorxudaraq başqa regionları öz təsir dairəsinə salırlar. Yəni bu dəqiqə faktik olaraq burada da dünya uğrunda savaş gedir, dünya hökumranlığı uğrunda savaş gedir. Bax, təkrar edirəm, Gürcüstana necə oldu müdaxilə edildi? Gürcüstan artıq NATO-nun təsir dairəsinə düşəndə Gürcüstana hücum edildi. Yəni, SSR dağılandan sonra, əgər qərb doğrudan da demokratiyanın tərəfində olsaydı, doğrudan da haqların müstəqilliyinin, azadlığının tərəfdarı olsaydı, Rusiya bu qədir meydan sulaya bilməzdir. Yəni, buna şərait yaradılar ki, Azərbaycanda müstəqil olsun, Gürcüstanda, Ermənistanda, yəni bu haqlar müstəqil olsun da, müstəqil siyasət. Ancaq neyinədilər? Bütün Azərbaycana qarşı təzyiqin əsasında nədir ki?
Qərb tam şəkildə öz təsir dairəsi. Rusiya burada, məsələ buradadır qardaş, bu qədər açıq net mübarizə var. Rusiya indi burada gedən, baş verən hadisələr. Rusiya buradan çıxmaq istəmir, Amerika da bura girmək istəyir. Qərb də bura girmək istəyir. Yəni, ermənidən də bir alət kimi istifadə edilir. Yəni, reallıq, acı həqiqət budur. Aydındır. Demokratiya təkrar edirəm. Bu günləri çox təəssüflər olsun ki, dünyada bütün müqəddəs dəyərlər, bəşəri dəyərlər əyəq altına alıbdır. Nə beynəlxalq hüquq yoxdur, nə insan haqqı yoxdur, nə demokratik dəyərlər yoxdur. Yəni, dünya bir şey tanıyır, bir qüdrət tanıyır müqəddəs. Güc. Güc kimin əlindədirsə, qüdrət kimin əlindədirsə, o da diktə eləyir.